Mən qaşqınlıq institusiyamı götürüblər, çörək pulumu kəsiblər. Mən nə evlə təmin eləməyiblər, nə torpağımı alıb vermirlər. Obşiteldə yaşayıram, iki uşağım var. Qızım əlildir, 74 manat pul alıram. Mən necə dolanmalıyam? Yoldaş prezident, mənə xahiş edirəm, kömək eləyim. Mən necə eləməliyəm axı? Onda mən hara vətəndaşıyam? Xocalı sakini deyiləmsə, hara vətəndaşıyam? Siz konkret hara müraciət etmişsiniz və sizi nə deyiblər? Qaşqın koma getmişəm 20 yanvara. Ondan sonra Binəqədi deyil, Qaşqın koma getmişəm. Sovet deyə getmişəm, Sovet müəllimin yanında olmuşam. Biz baxa bilmərik, Nazirlər Komitəsindən gələn bir qərar. Onda mən haralıyam. Bir sual gəranım. Mən Xocalıdan 12 yaşında çıxmışam. Ailə qurmuşam, evlənmişam, ayrılmışam. 97-də ailə qurmuşam, 2006-da ayrılmışam. Boşanmışam. Biz boşananlar qadınların haqqını kim tələb eləməlidir? Kimdən də soruşursunuz, soruşun. Neçə ildir mən buradayım? Bu obşteldə yaşayıram. Neçə uşağınız var? İki dənə uşağımız var. Bir dənə otaqdır. Vəssalam, hamısı buradadır. Hamam bir yerdə, tuvalet bir yerdə. 26 nəfər ailənin hamısı bir yerə gedir. Belə zülümlə yaşayırıq. Demək 26 ailə eyni hamamda? Eyni hamamla, növbə ilə, tuvalet növbə ilə, hər şey növbə ilə. Ümumiyyətlə, dövlət sizə iki uşağa görə, bəs sizə, ümumi üçünüzə bir yerdə nə qədər pul verir aylıq? 74 manat çörək pulu alıram, pensiya alıram, çörək pulu da 60 manat alırdım, onu kəsibim. Bəs haradasa işləyirsiniz? Heç arada işləmirəm. Niyə işləmirsiniz? Xəstə olduğuma görə. Başımda şiş var idi, xoş xəsiyyətli, malicə olmuşam, kimey olmuşam. Özüm 5 dəfə apres olmuşam, müxtəlif yerlərdən. Əyağımdan 3 dəfə olmuşam. Mənim işləməyə gücüm çatmır. Qızım əlildir. Paroxerta, gözünün bir gözü görmür, 30% görmür. Bir dənə oğlumdur, oğlum da balacadır, gələcəyin əsgəridir. Mən bunu necə baxıb böyütməliyəm ki, bu getməlidir. Mənim imkanım yoxdur, məktəbdən də çıxardacağım. Gələn ildən məktəbə də qoymağa mənim imkanım yoxdur. Ət nədir, biz bilmirik ət nədir.